Pasiyentlər düşünür ki, qış aylarında ürək damar xəstəlikləri daha çox biruzə verir, yay aylarında isə az olur. Buna görə də bəzi hallarda yay aylarında dərman istifadəsini də dayandırırlar. Lakin bu düzgün deyil. Bu sözləri STV Xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin kardioloqu Aynur Əlizadə deyib. Yay aylarında da təəssüf ki, ürək xəstəliklərə rast gəlinə bilir. Çünki yay aylarında daha çox tərləmə müşahidə olunur və tərləyən zaman daha çox maye itiririk və yetərincə maye qəbul etmədikdə qanın qatılığı və laxtalanması artır, tromb əmələ gəlmə riski artır və bu da damar tutulmasına, yəni miokard infarktı hallarına gətirib çıxarda bilir. Kardioloq həmçinin yay aylarında təzyiqin düşməyi ilə bağlı məsləhət verib. Sən yay aylarında istilər zamanı bəzi hallarda təzyiqin düşməsi müşahidə olunur, nisbətən azalır və bu zaman pasientlər həkimlərlə mütləq şəkildə əlaqə saxlayıb dərman dozası ilə bağlı məsləhət almalıdırlar. Çünki bəzən məsləhət olmadan dayandırırlar və yaxud əksinə daha yüksək dozada qəbul edirlər. Bu da ciddi ağırlaşmaları gətirib çıxarda bilər. Yay aylarında daha çox su qəbul etmək, günün isti vaxtında deyil, axşam vaxtı təmiz havada hərəkətli olmaq vacibdir deyə həkim tövsiyə edib.